Paytaxtda bir neçə aydır ki, mənzillərə qənim kəsilən cinayətkar dəstə qanun qarşısına çıxarıldı. Nizami rayon polis idarəsi və 24-cü polis bölməsi əməkdaşlarının keçirdiyi axtarış əməliyyatı nəticəsində dəstənin üzvləri 38 yaşlı Fuad Məmmədov, 30 yaşlı Dəyanət Əhmədov və 18 yaşlı Fərid Qasımov saxlanılıb. Hər evdə 7-8 min, 10 minə yaxın qızıl zinyət əşyaları, ev əşyaları götürülmüşdür. İfadələr zamanı məlum olub ki, dəstə üzvləri yalnız Nizami rayonunda deyil, paytaxtın digər rayonlarında da mənzillərdən oğurluq ediblər. Xalqlar olub, Əhmədli olub, bax, qapını döyürdük. Elə olurdu, mən kağız qoyduq qapıya. O halda ki, qapını döyürdük, cavab verən olmurdu, keçirdik içəri. Nəzarətçi olmuşam, qapıda nəzarətçi durmuşam. Dəstənin ən yaşlı üzvü, eyni zamanda da dəstənin başçısı olan Fuad Məmmədov əvvəllər qəsdən adam öldürmə, oğurluq və narkotik maddələrin qanunsuz saxlanılmasına görə ümumilikdə 11 il məhkumluq həyatı yaşayıb. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam edir.